Salam əziz məsləhətçilərimiz, sizinlə Könül Məmmədovadır. Bu günlər sizə Yemanat Plus və ya yemanat.az saytında balansımızı, pul kisəmizi necə artıra bilərik, onu göstərmək istəyirəm. Çünki Yemanatdan bizə mesaj gəlib ki, 23 tarixindən sonra Yemanatdan biz pul ödənişi eləyəndə bizim hesabımızdan 1.5% tutulacaq. Amma biz pul kisəsindən, yəni öz Yemanat karşılığımızdan ödəniş eləyəndə bizdən cəmi 0.5% tutulacaq. Ona görə də sərf eləyər ki, biz balansımızı artıraq və balansdan pulu istifadə eləyək. Bunun üçün biz daxil olmalıyıq öz şəxsi Yemanat Plus səhifəmizə. Daxil ol düyməsini basırıq və bura biz hərə öz telefon nömrəsini yazırıq. Davam et basırıq belə və hərə öz parolunu yazır. Və davam et. Mən daxil oldum öz səbətimə belə və burada mən səbətimə deyəndə ki, pul kisəmi görürəm. Burada balansımda 38 manat 92 qəpik var. Yemanat.az saytında mənim qeydiyyatdan keçdiyim səhifəmdir. Burada balansı artırmaq üçün mütləq biz plus işarəsinə basırıq. Balans artırmaq üçün plusa basdıq. Bura məbləği qeyd edirik. Məsələn, mən bura 100 manat pul kisəmə artırmaq istəyirəm. 38 manat idi, qoy olsun 138 manat. Davam et və bunu təsdiqləyirik. Təsdiqlədikdən sonra öz kart hesabımızı biz bura yazmalıyıq və sonra bu finish düyməsini basmalıyıq. Kartın üstündəki nömrələri yazacağıq biz bura. Bütün hamısı nə varsa arxasındakı 3 nömrəni də yazacağıq. Mən indi kartdan elədiyimə görə mən bunu pauzaya verəcəm. Finish düyməsini basdıqdan sonra bizə belə bir səhifə gələcək və burada bizə telefonumuza kod gələcək. Həmin kodu bura yazacağıq və təsdiqləyəcəyik. Mən kodu yazdım və təsdiqlədim. Əməliyyat başa çatdı və burada alətlər panelində mən belə görürəm ki, mənim hesabımda 138 manat 92 qəpik pul var. Bu mənim səbətimdir, mənim pul kisəmdir, mənim kaşelyokumdur. Buradan mən Yemanatın pulunu ödəyəndə məndən cəmi 0.05% tutulacaq. Çünki 0.5% tutulacaq. Çünki burada biz pul kisəsindən istifadə edirik, amma adi qayda ilə biz ödəniş eləyəndə onda bizdən 1.5% çıxacaq. 3 dəfə daha çox pul çıxılacaq. İndi mən bir nəfərin pulunu pul kisəsindən ödəməyi necə eləyirlər, onu göstərmək istəyirəm. Deməli, mən baxıram ki, burada 51 manat 16 qəpikdir borc və məsləhətçinin 51 manat 16 qəpikdir. Biz aparatdan ödəsirik bura 52 manat ödəyəcəyik və bizim qəpiklərimiz itəcəkdir. Həm də faiz çox çıxacaqdır. Amma burada pul kisəsindən ödəyəndə elə 51 manat 16 qəpik ödəyirik. Elə adi qayda ilə düşürük aşağı. Burada biz mağazalar və şəbəkələr sözü tapırıq. Şəbəkələr. Buradan Faberlik. Məsləhətçinin kodunu yazırıq. Davam et. Və burada ödəniş aləti burada seçirik pul kisəsi. Və buradan davam et. Və 51 manat 16 qəpik. 16 qəpik. Bir daha yoxlayıram görün burada belə idi. 51 manat 16 qəpik. 51 və komissiyanı hesabla. Ödəniş et. Aha. Все. Ödənişimiz oldu. 51 manat 16 qəpiyə biz ödəniş etdik. Bu kisəsindən 25 qəpik cəmi bizdən komissiya haqqı tutuldu. Adi qaydada biz 1 manat ora ödəyəcəydik və pul kisəsindən ödəniş daha sərfəlidir. Qalan pulumuz da burada alətlər panelində qaldı. 87 manat 50 qəpik. Hamınıza xeyirli uğurlu olsun. İstifadə eləyin, xeyir qazanın. Yəni, Faberlikdə bizə bu onlayn ödəniş çox rahatdır.